Azərbaycan Milli Komandasının və Qəbələ İdman Klubunun cüdoçusu Hüseyn Eyvazlı növbəti uğuruna imza atıb. O, Portuqaliyanın Coimbra şəhərində keçirilən yeniyetmələr arasında Avropa Kubokunda fərqlənib. Cüdoçumuz 90 kg çəkidə mübarizə aparıb finala qədər bütün rəqiblərinə qalib gələn Hüseyn yalnız həlledici qarşılaşmada məqlub olub. O, turniri gümüş medalla başa vurub. Şəki şəhər polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən tədbir zamanı 1975-ci il təvəllüdlü Namiq Məmmədov saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə adı çəkilən şəxsə Kalaşnikov avtomatı, daraq və 30 ədəd patron aşkarlanıb. Saxlanılan şəxs silahı bir müddət əvvəl satmaq niyyəti ilə əldə etdiyini deyib. Faktla bağlı cinayət işi başlanılıb. Namiq Məmmədov barəsində həbs qəti imkan tədbiri seçilib. Qəbələ 6 futbolçu ilə yollarını ayırıb müdafiəçi Lukas Afriko, yarım müdafiəçilər Ahmet Ayzaya, Əyyub Allar, Klesio Bal, Yaovi Akakpo və hücumçu Osama Xalayla ilə 2023-2024-cü illər mövsümünün sonunda başa çatan müqavilələr uzadılmayıb. 2020-ci ildən qırmızı-qara formada çıxış edən Talqolu Akakpo 30 oyunda 3 gol vurub. 2023-cü ildə Qəbələyə keçən Belçikalı Allaşın hesabında 56 görüşdə 10 top var. Ötən yay Qəbələyə qoşulan İsrailli Xalayla 40, Braziliyalı Afriko 35, Nigeriyalı Ayzaya 26 maçda forma geyinib. Bu qış qırmızı qaraların heyətinə qayıtan Mozambikli Bauk 13 qarşılaşmada 1 qola sevinib. Qəbələnin iki futbolçusu Azərbaycanın U19 yığmasına çağırılıb. İlkin Budaqov və Qədir Ramazanov bugün başlayan təlim məşq toplanışında iştirak edəcəklər. Milliyə cəlb olunan futbolçular mayın 27-sindən iyunun 2-sinədək Bakıda təlim məşq toplanışı keçəcəklər. 19 yaşadək futbolçulardan ibarət Azərbaycan milli komandası iyunun 3-dən 11-nədək Moldovanın Tiraspol şəhərində yoldaşlıq turnirində iştirak edəcək. Qeyd edək ki, Moldovada baş tutacaq turnirdə komandamızın rəqibləri Qazaxıstan, Türkiyə və meydan sahibləri olacaq. Mayın 28-də Azərbaycanda havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Bu barədə Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib, bildirilib ki, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 13-18 dərəcə isti, gündüz 23-28 dərəcə isti olacaq. Azərbaycanın əksər rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq və dağətəyi rayonlarda arabir yağış yağacağı gözlənilir. Qısa müddətli leysan xarakterli olacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-17 dərəcə isti, gündüz 23-28 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq.